Prezident İlham Əliyev yanvarın 23-də Davosda Neft ixrac edən ölkələr təşkilatının baş katibi Məhəmməd Barkindo ilə görüşüb. Məhəmməd Barkindo görüşdə dedi: "Biz Azərbaycanın OPEC və Qeyri-OPEC ölkələrinin bir araya gətirilməsi və 2016-cı ilin dekabrında bununla bağlı tarixi qərarın qəbul edilməsində fəal liderlik rolunu yüksək qiymətləndiririk." Prezident İlham Əliyev öz növbəsində Məhəmməd Barkindonun OPEC-in baş katibi kimi fəaliyyətinin biznes iqtisadi və ölkələrin gözləntilərinin reallaşmasında mühüm rol oynadığını vurğuladı. Dövlətimizin başçısı Azərbaycanın bundan sonra da Pekin uğurlu əməkdaşlıq həyatı keçirəcəyinə əminliyini ifadə edərək Məhəmməd Barkəndonu ölkəmizə səfərə dəvət etdi. O Pekin baş katibi dəvəti minnətdarlıqla qəbul etdi.